Salam, Bakı şəhəri, Xətai rayonu, 55 nömrəli tam orta məktəbin tarix müəllimi İsmailova Ülviyə. Bugünkü mövzumuz Gülüstan müqaviləsidir. Tarix boyunca başımıza çoxsaylı faciələr gəlmişdir. Bu faciələrdən biri də məhz Gülüstan müqaviləsinin bağlanması olmuşdur. Gülüstan müqaviləsi Azərbaycan tarixində ən zorakı və ədalətsiz müqavilələrdən biri sayılır. Belə ki, özgə torpaqlarını iki işğalçı dövlət öz arasında bölüşdürmüşdür. Bəs bu müqavilə hansı şəraitdə bağlandı? Şərtlər nədən ibarət oldu? Bugünkü dərsimizdə bu suallara cavab tapacağıq. 19-cu əsrin əvvəllərində Cənubi Qafqazda vəziyyət xeyli çətin idi. Qacarlar və Osmanlılar hərbi müdaxiləyə hazırlaşır, Abxaziyada və Emeritiyada hərbi silahlı üsyanlar başlanırdı. Və belə bir şəraitdə İngiltərə təhrik edirdi ki, Qacarlar Qarabağa doğru yürüşə keçsin. Şah öz qüvvələrini Osmanlı dövləti ilə birləşdirib, hərbi əməliyyatları genişləndirmək niyyəti ilə Cənubi Azərbaycana gəldi. O, Azərbaycan hakimlərinə, əhaliyə məktublar göndərərək, onları Rusiyaya qarşı çıxış etməyə çağırdı. İrandakı İngiliz səfiri Rusiya ilə Qacarlar arasında sülh müqaviləsinin bağlanmasına hər vasitə ilə mane olurdu. O, şahı inandırmağa çalışırdı ki, Qacarların qarşısında qoyulan tələblər Çar Rusiyası tərəfindən deyil, baş komandan Aleksandr Tormasov tərəfindən irəli sürülmüşdür və belə bir vəziyyətdə həmçinin İngiltərə Qacarlara silahla köməklik göstərirdi. 1810-cu ildə Qacarların qoşunları Qarabağa, Gəncəyə və Pəmbəkə doğru irəliləyib Qarğa Bazarı adlı yerdə və Mehridə möhkəmləndilər. Süngü döyüşündə Qacarların dəstəsi məğlub edildi və Qarabağdan çəkilməyə məcbur oldu. Süngü nədir? Süngü tüfəng lüləsinin başına taxılan kəsici silahdır. Həmin ildə Qacarlarla Osmanlı dövləti arasında Rusiyaya qarşı hərbi ittifaq yaradıldı, lakin tərəflər bir-birinə fəal yardım göstərmədilər. Abbas Mirzə barışıq haqqında danışıqlara yenidən başlamaq qərarına gəldi. Rusiyada Qacarlarla sülh bağlanılmasında maraqlı idi, çünki Fransa ilə münasibətlər kəskinləşirdi. Lakin danışıqlar uzandı. Rus qoşunu eyni zamanda Osmanlı dövlətinə qarşı müharibədə bir sıra qələbələr qazandı. 1807-ci ildə Gümrü yaxınlığında Ruslarla Osmanlılar arasında döyüş baş verdi. Bu döyüşdə Ruslar qələbə çaldılar və 1806-cı ildə başlanan Rusiya-Osmanlı müharibəsi 1812-ci ildə Buxarestdə sülh müqaviləsi imzalanmaqla nəticələndi. Sülhün şərtinə görə Rusiyanın Cənubi Qafqazın böyük bir hissəsini işğal etməsini Osmanlı dövləti təsdiq etdi. 1812-ci ilin əvvəllərində Abbas Mirzənin ordusu Qarabağda Sultanbud yaxınlığında Rus qoşununu məğlubiyyətə uğratdı. Bu qələbə Qacar əskərlərinin döyüş ruhunu yüksəltdi. Ruslar həm qurudan, həm də dənizdən hərbi qüvvələr göndərdilər. Abbas Mirzənin komandanlığı altında 30 minlik ordu Aslandüz yaxınlığında Araz sahilində cəmləşdi. O, Rus dəstələrinə zərbə endirərək Qarabağa və Gəncəyə, daha sonra isə Gürcüstana irəliləmək niyyətində idi. Lakin Rus qoşunlarının arxadan zərbə endirməsi onun planlarını pozdu. Ruslar dekabr ayında Araz çayını keçib Muğan istiqamətində irəlilədilər. Dekabrın 21-də Lənkəran xanlığı ərazisinə daxil olan Rus qoşunları müqavimətə rast gəldilər. Lənkəran qalası mühasirəyə alındı, Sadıq xanın başçılığı ilə qəhrəmancasına müqavimətə baxmayaraq Lənkəran xanlığı işğal edildi. Lənkəran və Aslandüz döyüşləri 1-ci Rus-İran müharibəsinin faktiki olaraq taleyini həll etdi. İrandakı İngiliz səfiri Sir Gor Oisli Qacarlarla Rusiya arasındakı müharibənin dayandırılmasının zəruri olması haqqında İngiltərədən göstəriş aldı. 1813-cü ilin əvvəllərində Rusiyanın Qafqazda hərbi və mülki işlər üzrə canişini Nikolay Ritişev sülh haqqında danışıqlara hazır olduğunu bildirdi. Qacar şahı ilə yazışma başlandı. Ritişev qeyd edirdi ki, tutulmuş bütün torpaqların Rusiyanın da nəzarəti altında alınması haqqında müqavilə imzalansın. Lakin Qacarlar bununla razı deyildi. Danışıqlar nəticəsində Qarabağda Gülüstan kəndində 1813-cü il oktyabrın 12-sində sülh müqaviləsi imzalandı. Gülüstan müqaviləsinə görə Qacarlar Gəncə, Qarabağ, Şəki, Şirvan, Quba, Bakı və
və Lənkəran xanlıqlarının ərazisinin, habelə Şərqi Gürcüstan və Dağıstanın Rusiya tərəfindən işğalını tanıdı. İrəvan və Naxçıvan xanlıqları Qacarların hakimiyyəti altında qaldı. Qacarlar Rusiyanın Xəzər dənizində hərbi gəmilər saxlamaq barədə hüququnu tanıdı. Belə ki, Rusiyadan başqa heç bir dövlətin hərbi bayrağı Xəzər dənizində ola bilməz. Rusiya tacirlərinin İranla ticarətində 5%-lik gömrük rüsumu müəyyənləşdirildi. Qacarlar dövlətinin ərazilərində isə Rus tacirləri daxili gömrük rüsumlarını ödəməkdən azad olunurdu. Gülüstan müqaviləsi Naxçıvan və İrəvan istisna olmaqla Şimali Azərbaycan və bütün Cənubi Qafqazın Çar Rusiyası tərəfindən istilasını təsdiq edirdi. Rusiya və İran torpaqlarımıza sahib olmaq uğrunda bir-birini didsələr də öz işğalçılıq siyasətini pərdələmək üçün Gülüstan sülh müqaviləsində bir dəfə də olsun Azərbaycan adını çəkməmişdilər. Və elə bil ki, bölüşdürdükləri heç də Azərbaycan torpaqları deyilmiş. Bu müqavilənin bağlanması ilə Şimali Azərbaycanın Rusiya tərəfindən işğalının birinci mərhələsi başa çatdı. Bu tarixi faciədən 2 əsrə yaxın zaman keçidində doğranmış, parçalanmış, bölünmüş Azərbaycanın doğduğu Məmməd Araz haray çəkdi. Ayağa dur Azərbaycan, nə yatmısan qoca vulkan səninləyəm. Ayağa dur Azərbaycan, səninləyəm. Səndən qeyri biz hər şeyi bölə bildik. Səndən qeyri biz hamımız ölə bildik. Bu Şəhriyar harayıdır. Bu Bəxtiyar harayıdır. Ayağa dur Azərbaycan. Bugünkü dərsimiz bu qədər. Növbəti dərslərimizi izləməyi unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.